Ağdaşda xüsusi karantin qaydalarına zidd olaraq gizli fəaliyyət göstərən kafe və çayxana aşkar edilib. Bu barədə reportun Yuxarı Şirvan Bürosuna Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupundan məlumat verilib. Bildirilib ki, Ağdaş rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı şəhər ərazisində yerləşən kafenin işlədiyi məlum olub. Obyektə baxış zamanı kafeni işlədən Mahmud Əhmədovun və 14 nəfər müştərinin xüsusi karantin qaydalarını pozaraq orada olduqları aşkar edilib. Həmin şəxslər polis şöbəsinə gətirilib və barələrində qanunvericiliyə uyğun tədbir görülüb. Digər bir tədbir zamanı isə şəhər parkının ərazisində yerləşən çayxananın işlədiyi də müəyyən edilib, qaydaları pozduqları üçün icarədar və orada olan 12 müştəri barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib olunaraq cərimələniblər.